Salam, akşamınız xeyir olsun əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz qardaşlar, bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz Şəhliyə qardaşın həyətindədir. Samavar çaylarının baş sponsorluğu ilə görülən işlərimizi sizlərə təqdim edirik. Bugün samavarımız qaynamır, Şəhliyənin samavarı. Dəyərli izləyicilər, gördüyünüz kimi evimiz suvanır, Xəyəmşi də yenidən bizimlədir. Bayram, xoş gördük səni, necəsən, vəziyyətin nətərdir? Bura gəlib getməyə nə qədər xərcin çıxır? Daha 2 man. Bir gəlib, bir getməyə. Yox, oraz. Yox, yox, yox. Allah. Söz deyirəm, ey. Bunu sən kim göndərib? Bilirsən, al, ondan sonra biləsən. Sən evinə 1800 manat yardım edən Çelyabinsk şəhərindən tərəkə məmi. Ki, mənim adımdan bayrama çoxlu salam söylə. Görsən bayram, bax bu Quran haqqı. Bu lazımdır Xəyəmşi. Yoxsa Xəyəmşi mən yuxudan durdu, tez dur ya külək zabor apardı. Hə. Hara apardı? Hər aparsa qaytarıb qoyacaq yerdə. Hadisə ilə bağlı izləyicilərə məlumat verir. Hadisə necə baş verdi, hansı şəraitdə? Bu barədə xahiş edirəm. Frost yerə bir 6.2 bal zəlzələ oldu. Yəni heç nəyə ziyan vurmadın. Təsir dəmirin birinin ortadan çıxdı. Ölən, yaralılar var. Yox, yox, yox. Xəsarət falan. Bir dənə Rafiq idi. Kəlləbeyin travması aldı. Onu da apardı həkimə. Həkim naproleni verdi. Bakıdakı zooparka indi aparmışıq ora. Kənar təsirlər, nə bilim, kənar qüvvələr tərəfindən bu hadisə əli var yoxsa elə bir yox, hadisə? Yox, yox, yox. Burada təbii fəlakət. Təbii fəlakətdə suiqəsdi. Heç kəsin də şikayətçisi deyiləm. Yəni bu təbii fəlakətdir. Bunu da nə qarmı oğurlar ki, indi iş adam başına gəlir. Şikayətiniz, adınız var? Yox, yox, yox. Küləkdən kürək eləmədi. Demirəm zəlzələ elədi. Zəlzələ. Hə, küləyin günahı yoxdur. Yox, yox, küləyin günahı yoxdur. Elə? Hə, öz andaman elədi ki, mən istəyir. Yəni mən yavaş əsirəm. Bir gün o külək səni də aparacaq, Xəyəmşi. Amma ayrı yerə aparacaq. Bilirəm hara aparacaq. Bilirəm. Hara aparacaq? İstanbula. İstanbula. Hə, İstanbula. Dəyərli dostlar, gəlin bu videomuzu. Elə baba bu Yaponlara oxşayan Xəyəmşinin eşqinə bəyən. Xəyəm, niyə Yaponlara oxşuyursan sən? Bəyət göstərən ona görə. Mən əskərdə Yaponiyaya yaxın olmuşam da. Primorski krayda olmuşam. Dalni Vostok, Xabarovski. Bax, oralarda olmuşam deyən azdan çoxdan hava sürürsən. Bəli, dəyərli izləyicilər, əmi hesabımıza 1000 rubl yollamışdı. Qeyd etdi ki, 20 manatını verərsən bayram qardaşa. Allah əminin cibini dolu, ömrünü uzun eləsin. Elxan da buradadır, yorulmayasız. Salam, salam, salam. Çox-çox mübarək, Allah şükürdür. Allah çox-çox xeyir versin. Bağların toyunu görsün. Aziyyət çəkən, bura pul göndərən qardaşlarınız Allah hamısınızdan sağ olasın. Minəbəzim. Təşəkkür edirəm. Minnətdarım, istəqadan hamı çox yorulmuşsan. Hə, büyüm, bəşir olsun. Üstün elə bir toz olur. Olmalıdır. İnşallah, əziz izləyicilər, indən belə tikən evlərimizdə hüsü ustamız işləyər, özünüzdə görsünüz hansı gözəllikdə, necə səliqədə işlər görür. Allah əlini qolunu arıtmasın, Şəhriyə, yorulmasın, siment aldın gəlsin, nə qədər elədi vəsaiti. Yol pulu da sizində. 143 manat. Yol pulu ilə bir gəl. 143 manat. Bir müksə yenidən siment alındı Şəhriyərin evinə. Yox, Allah keçmən bilmirdim sən bunu işləsin. Gözü qarşıda. Yox, yuxarı çıxa bilmirəm deyin, ona görə oraya çağırdı. Yuxarı çıxa bilmirəm deyin, ona görə oraya çağırdı. Salam, xeyirli olsun. Can sağlığı ilə. Xeyir şəkili həmişə. Bəyək gəldim, nə Şəhliyar gördüm, nə səni. Bəlkə də görmüşəmsə də huşum kəsmişsə, bax belə. Ola bilər, ola bilməz ki, görməyəm. Həb, Qəddafi ilə gedəsən. Hə, yox da, 40-ına getmişəm. Qutuna getmişsən? Sağ dedim, sən getmədim. Bilmirəm, həmən gün işin, nəsə işin var idi. İşin zədən yoxdur, don olmuyordun. Dəyəm. Var, mən əvvət dilağız edəyərdim. Yox, dilağız edəyərdim, sən siyahiyə də düşdün. Siyahiyə nə düşdün? 6 maaş. 6 maaş? Libya getdin, Libyanın özünü verdi, heç kəndində. Yox, yox, Libyanın özünü. Libyanın Balaqaca kəndində. Balaqaca kəndində. Buranın yaşası pəndərdir.
Bura dəyərizdə də bax bu ölçüdən kəsiləcəkdi. Qapı standart olsun deyə. Bəyəm nəsə vurmuxursan, iyi. Nəsə vurmuxursan, hiss eləyirəm nəsə səndə çatışmamazlıq var. Yox, çatışmamazlıq var. Çatışmamazlıq var. Çatışmamazlıq var. Nəsə yoxdur. Elə, temp oldu, hava soyuq. Şələ, bura niyə kəsmədiniz? Kəsəcək, sıvaqda buluşur. Sıvaq hava qutarır. Sabah ya bir süngün olsa. Ya sabah ya bir süngün olsa. Maşallah, qəşək, qəşək eləcəkdir. Xarici qum, milli qumdan. Hə, milli qum vurulubdur, xarici qum. Xarici qum hara qum gedir? Zaddan mı geçir qum? İndi sevirə niyə xarici qum deyirlər? Yerli qum deyildi, o oradandır. İndi bu milli qumumuzdur, bu yerli qumdur, o bu sizə xarici qumdur. Hə, amma zarafası saçın, gül kimidir, çiçək kimisən deyə. Hə. Şampona nə qədər pul verirsən, şampona? Şampon. Şampon vurmur ama. Ne vurursan? Palta sabunla. 72 sabunla. 72 ile. Ay sen ağıllı adam senin. O şampon saçsız adı da tökülür. Eriyor. Hamısına yaşıyor palta sabunla. Hamısına yaşıyor palta sabunla. Üstünden de biraz ertelen zaten vurursan iyi zaten gelmiş. Olur öyle. Bəyəm, amma maşallah, yol qırağının bir kişi yaxşıdır ki, adam heç bax yatmır. Hə. Səhərə kimi... Sağ yatırsan da, bəs sağ yatmaq yaxşıdır. Hələ, o gecə saat 2-3-də qoşa lapet gedirik, özdə ikisi də boş. Hələ, traktorist də biraz işgil olur. Hə, ay sağ ol, bax, onda lap ləzzət edir. Ona görə görsən, o bəziləri var, yol qırağı yaşayan, hamısı parabendən. O qədər sərsəm deyə, parabendən də sərsəm deyə. O qədər şirin yoxdan dik atırır ki. Şəhliyar idi o. Yorulmuşsan? Yok. Ama bayram yorulur. Bayram yorulmuşsan? Hele de yok. Hele de yok. Hüsü kardeş. Belki seni ben yaparım. Özüm yaparım seni. Bir maaş verirsen. Ha, geçirin. Böyle maaş kalsın cebinde. İşim kurtarıb. Gel otur, sen özüm yaparım tertere. Allah sağ olun, sağ olun. Yedek bir Nurayna bazı bir ne ağarır. Dana istiydi, gör. Yedek. Gel ya. Ben Ruslan'la bayrama götürürüm yedem. Allah sağ olun. Yedek bir Nurayna ile de bir çekil çekekten. Xeyr hafatı xeyemişi görmür. Bayramın bu qatır hürmetine hakikaten heyran kaldık. Sağ ol, var ol bayram. Valla bu etdiklərin hamısını elə bir özünüzə hal yığırsınız. Tövbə. Eləməlik. 2 gündür hər gün 11 kisə palçıq qatır. Eləmirsən, qoçaqdır. Allah can canı. Hüseyn, sən Allah işlət də, özünlə işlət. Nə olar, qurban olum. İşin gücün olanda işlət. Olar, nə olar, niyə olmur? Qoçaqdır, maşallah. Yo, həqiqi, həm də alçaq köllü adamdır. Bir var gəlir deyir. Sakit adamdır mı? Danışdımasan ömür boyu danışdın bu. Ya, buna etdikdir bir dənə. Ömür boyu demədi ki. Biri çox az salamla vermirdi. İki dəfə də mən getdim, gördün də. Hə, belə çox, belə qeyri-adi bir. Sanki təbiətdir. Hə, mən də qaqasda onu, bax, yol xarab olsa da düz aparacaq evlərinə. Sağ ol. Xəyəm, sən getsən, qalırsan. Getsən, bayramda gedək gələk. Hə? Getsən, gedək. Xəyəm, sən də maşını sən sür, nə olar? Hə? Maşını sən sür. Şəkilin var, narahat olma. Hə, yox, ekran var. Pravan üstünde yoktu. Şeyler yetti bir. Kim? Ha ha ha, məlumat ver, məlumat ver. Xidmətdən orada getmişdim, ona görə keçəcəm. Evlərində deyib? Yox, hələ xəstəxanadadır. Hə, Allah Mariya anamızın canını sağ eləsin. Amin. Əməliyyata həkim saldır əməliyyata, mən burada iş olduğuna görə tez gəldim. Hə, lap yaxşı. Hə, yaxşı oldu, şükür Allah'a. Allah pul gördü. Hə, artıqlaması ilə məsələdir. Allah köməyə olsun. Ehtirəm qardaşımız, Şəmkir sakini salam söylüyür. Hələ hökum salam, Allah sənə qardaş bilir ki, qeyd edir ki, məndən çoxlu-çoxlu salam söylə. Hələ. Həm də izləyicilərimizə salam söylə deyir, qardaş deyir. Hələ. İnşallah bizim də öz dəstəyimiz gələcək Şəhriyara. Axşam da canlı yayımda 15 min rubul Oğuz sakini Qurban qardaşımız yolladı. 5 min rubul Lənkəranlı qardaş. Allah
Allah kömək olsun. 500 rubulda Pərviz qardaş Ağcabədi sakini. 20 manatda adının çəkilməsini istəməyən qardaş yolladı. Hər birinin canını sağ eləsin, ömrünü uzun eləsin. Allah razı olsun. Mən Kəranın qardaşa da təşəkkür edirəm. Qurban qardaşa da, adının çəkilməsini istəməyən qardaşa da, Pərviz qardaşa da. Allah hamısının kömək olsun, içində də sağ olun. Təşəkkür edirəm. Seyid İntiqam əmi rəy bölümündə elə yazır ki, adam dəhşətə gəldi. Elə bil Allah hamd olsun öz övladı üçün müraciət edir. Bax belə insanlara Şəhriyar. Zəhra Əliyeva. Bax o kimdirsə, anadır, bacıdır. Ona... Zara xandır. Əslən bilmirəm. O indi yox idi. Allah hamd olsun. Elə sərin evinin adı tutulandan o səhər rəylədir. Çox yaxşı bir anamızdı. Canım qurban olsun. Ürəyim bir dəfə səhv eləmirəmsə sizdən nömrəni alıb məni görüntülü yığmışdı. Yaxşı, bəli. Yaxşı bir anamızdı. Allah kömək olsun. Allah Zara Əliyeva, bəli. Allah kömək olsun, Allah onun da canını sağ eləsin. Ümumiyyətcə Allah bütün bu izləyicilərimizin canını sağ eləsin. Onlar gör neçə dənə evlər, neçə ailələr sevindirlər. Allah hər birinin var eləsin. Həqiqətən, Eşən, sən özün bilirsən, yəni, kənd, biz kənddə yaşayırıq. Bu cəmiyyət olmasa bizdən nə edərdik, nətər edərdik? Bilməzdim, üzr istəyən böyüklərdən uşaq böyüyür, ev dikəsən, paltar alasan. Məktəbə yola salasan, həqiqətən çox çətin iş idi. Allah canınızı sağ eləsin, Allah balalarınızı saxlasın, sən də Allah atana rəhmət eləsin, çox sağ olun. Amin inşallah, inşallah dəyərli dostlar. Şəhriyar danışdıqca, valla məndə də ruh yüksəkliyi artır. Həqiqətən səbirsizliklə o günü gözləyirik ki, artıq Şəhriyarın evinin ev gördüsü olacaq. O bir evlərdən fərqi onda olacaq ki, Şəhriyarın evinin açılışında İbo balamızı müsəlman edəcək, düzdür. Vaxtı ilə kəsilib, yəni körpəkən uşaq, həkim məcburən kəsibdir. Amma adını çəkmirik, böyük ailəmizdən bir xeyirxah qardaşımız var, adını çəkmirik. İnşallah, qardaş özü qeyd edir ki, mən İbonun kirvəsiyəm. İnşallah. İnşallah, səbirsizliklə o günü gözləyirik, inşallah düşür mart ayına. İnşallah. Allahın qismət ilə Noruz bayramında həm ev gördüsü olacaq, həm bayramı qeyd edəcək, həm də İbo balamızın kirvəsi elan olunacaq. İnşallah. Elşən, həmçə o bunu danışdıqca, dünənlər siz çəkilişdə söhbət elədiniz. Həqiqətən, yəni mən bu layihədə gördüyüm işin, yəni bu, mən övladım üzr istəyən böyüklərdən xəstə olub, bir kəlmə, yəni xeyirxah qardaşlarımız, dostlarımıza müraciət eləmişəm. Yəni, bu layihədə mən buranın necə, nətər mən bu yaxşılıqdan çıxa bilərəm. Birdən gecə səhərə kimi fikirləşirəm ki, əlaqə qardaş deyirdi ki, yatıram birdən dəl kimi oğlum. Birdən durub oradan bura baxıram, gözlərimə inanmıram. And olsun Allaha, dünənlərim gecə saat 2-də gəlmişəm, gözümə inanmamışam. Ki, yəni bu ev mənə tikilir. Həqiqətən də and olsun bizi yaradan Allaha, burada işləyirəm, elə bilirəm ki, yenə də kiməsə ev tikir, orada kömək edirəm. Bax Allah mən, mən sizdən tam razıyam. Çox düz deyirsən. Bunu əziz izləyicilər, yaşayanlar bilər. Siz bunu bilmirsiniz. Ona görə bilmirsiniz ki, Allah sizə də elə bir hədiyyə qismət eləsin ki, indi ev olmayana ev hədiyyə qismət eləsin, olana elə bir hədiyyə qismət eləsin ki, bunu yaşayıb görəsiniz. Adam bir anlıq qorxur. Quran haqqı qorxursan ki, bəlkə də yuxudur bu. Birdən ailələrim yuxu olar. Bax, bizi yaradan bir Allah haqqı, əzizləyəcək. Olanı deyirəm mən. Mən nə isə yalan, nə isə şişirtmirəm. Bax, birdən otursan evdə hüsü, deyirsən ki, ay Allah, birdən bu yuxu olar, ailərəm ki, məsələn, mən özümdə deyirəm, ha, yenə həmən ki, daxalda, beton daxaldayam. Adam qorxur birdən, inanmır ki, birdən yuxu olar. Həqiqətən bir yuxu, həqiqətən bir möcüzədir bu. Gecə saat 2-də gəlib buralar, vallah deyirəm, gəzmişəm, gözlərimə inanmıram. Yuxudan durub, gecə saat 2-də gəlib buralar gəzmişəm. Yəni, mən nə qədər ki, canımda can var, mən bu layihəyə nə qədər ki var, maddi düzdür, gücüm çatmır, amma mənəvi, yəni belə deyək də, canımla mən bu layihədə daimi Elşən qardaş, sənlə çin-çinlə bu layihədəyəm. Təşəkkür edirəm. Hansı evdə, yəni bunun onunla da mən 100 ildə işləsəm, mən bu evi dikə bilməzdim. Valla bizdən qaçan elə bir Şəhriyar, özün atır, atar deyəmi, oda, alova, bizim heç kimə ziyanımız yoxdur. Biz gəlib kimisə bir istəkan çayını istəyirsə, o kasıb düşmür. Əksinə, hamının gözündə böyür. Görsən, bax, bayramın iki gün bura gəlməyi çox adamın fikrini dəyişdi. Çox insanda fikir dəyişdi. Ki, yox, bayramı halaldır. Bax, belə olmaq lazımdır ki, bayram gəldi burada. Görsən, iki gün əziyyət çəkdi, söhbəti yox. Amma
Əvəzində yenə də bir az da olsa onun tərəkəməmi ürəyini açdı. Sabahların birini bir yardımı olanda mən də ürəklə aparıb o qapıya verəcəm ki, yox, buna tənqid gəlməz. Tənqid də haqlı tənqid gəlir də, haqlı tənqid gəlir. Əlaqədlə yenə niyə tənqid gəlmir, ay qardaş? Bax, birdən özüm-özümə sual verirəm. Vallahi özüm-özümə sual verirəm ki, bax, niyə sən bu cəmatdan incirsən? Niyə sən oraya yazandan incirsən? Bax, Əlaqan da qapısına girsin. Niyə bir dənə bir adam yazmır ki, qutar Əlaqadan? Çox düz, çox düz. Özüm-özümə sual verirəm, görürəm, yox, elə səhv özümdədir, özümüzdədir. Bəli. Kimisə yalan ağlamağına, kimisə nə bilim, göz yaşına o dəqiqə inanıb, siyo. Amma başlaşmır ki, bu burada bir ağlayır, gedəndən sonra gülür deyir ayə. İki kəlməklə hər şey dəyişdi. Allah, Allah bütün o yardım edən insanların canını sağ eləsin. Onların da Allah balalarını belə sevmişdi. Bəyən natiqlə danışıram, dəyər üzrələyək. O elə olan deyim də, burada niyə gizlədək, niyə izləyəcələrimizə nəyə gizlədək? Elə zəng elədi, sağ olsun. Vallahi deyirəm, sağ olsun. Zəng elədi, yaşayan qardaş, nə qarsa, neyinsə, dedim, heç nə natiq oturmuşam, evdəyəm. Hə, vallahi Elşən qardaş, sən məni başa düşmədin. Nə bilim, belə oldu, mən deyir, heç rahat deyiləm bu evdə, rahat otura bilmirəm. Deyirəm, niyə qardaş? Yoxa deyir, heç müalicət eləmir. Bu vaxtda iş görəsən, bu evə gəlib getməyəsən, mənə deyir, xoş deyir. Haradasa istər-istəməz anında biraz rahatlaşırsan da, ha? Demirəm, mən aklı mənəsə desin ki, yox, sən bunu elədin, onu elədin. Elə bir zəng geriyəndə elə bir adama istər-istəmə rahatlıq tapır. Deyirə, bəyə, özünüzü qapanmayın, işinizlə olun, gücünüzlə olun, nə bilim, qırlanı, sökülənı, nəsə bir şey yenilik eləyin, də yenilik eləyin. Eşən qardaş, bir dənə söz deyim. Mənim bu çıxıda buradayıq, kadrdan kənar yəni işlər olur, elə səhvlər olur məsələn. Sən mən onun qardaşımı yola vermişsən, amma indi o bəzi insanlar deyər bir-birinə tərif olur, amma yox. Rəbbim bura Allah haqqı belədir, sən mərhəmətlisən, səhvin üstdən tez keçən insansın. Yox, məndə yoxdur, mənim bir dənə səhvim, elə mənim bir dənə minusçum odur, kin saxlaya bilmirəm. Kin yoxdur, kin yoxdur məndə. O da bir gözəllikdir, o da insanın bir gözəlliyidir, o da ürəyin bir mərhəmətidir, gözəlliyidir. Bağışlamağın özü, yəni, böyüklükdür. Özündən elə insan var ki, o gün bir episod olmuşdu. Elə deyir, zəbat deyir, açıq aydın deyir, burada nə var ki? Adın çəkmə ilə bir açıq aydın deyir. Kətdə bir mübahisə olmuşdu. Yəni, belə bir söz deyim ki, yəni mən o səhvi şəxsən belə özümə, məndən balaca belə mənə əl atsın, mən onu bağışlayamazdım, amma sən onu elə bir gülər üzündən, elə bir təbəssümlə yola verdin ki, mən heyran qaldım. Nədir, yeri olmaq lazım? Hətta o bizi çağırmışdı, qonaq sən çıxartdın, çotu verdin, çıxdın, getdin. Yəni, deyil olmaq lazımdır ona. Allah sağını sağ eləsin. Görsən, elə ona mən o xoş münasibət göstərdim, elə o utanmaq. Bəli, elə utandı da. Niyə? Görsən, üzümə baxmır ki, mən Elşənin durduğu yerdə, günah olmadığı yerdə vurdum, əl attım da. İndi nə olar, balaca olanda da biz böyüksə, böyüklüyümüzü yerinə getməliyik. Mən də ona, mən də dedim də gecə, dedim mən də olar ki, karxaram, hirslənərəm ki, məsələn, bir yumruq ataram. Hamı onu eləyə bilər, hamı eləyə bilər. Çalışmaq lazımdır, çalışmaq lazımdır. Hər şey sülhlə, sonu sülh olsun. Hər şeyin sonu sülh olanda bərəkət olur. Hər şey yaxşı olur. Allah razı olsun. Şəhliyarla mənim aramda o qədər Allah haqqı söhbətlər olubdur. Bax, bu layihədə elə olub ki, bir həftə Şəhliyarın, bir həftə nədə? 20 gün, 25 gün Şəhliyarla çəkməmişəm. Amma görsən, bir günü Şəhliyar niyə bitişir? İndi sən... Elə səhv var ki, onun düzdür, bağışlamaq olmur. Amma elə səhv var ki, o qarşı tərəf, əgər o səhvini etiraf edirsə, bilir ki, bu işdə mən düz eləmədim, mənim də 100 səhvim olur, 100 adam səhvimə görə tənqid edir. Səhvimi başa düşürəm, deyirəm, amma düz deyirsən, qadanalım, səhv elədim, düz eləmədim, o işi eləməməliydim, belə heylə də. Amma görsən, bir günkü əmi yenə yanımdadır, yenə mənə yardım edilir. Lahiyəmə yardım edilir, amma deyəsədim, yox əmi, sən düz deyirsən, mən düzəm. Hər şeyin yolu var, hər şeyin çəmi var. Allah millətimizi var eləsin. Valla bizim millətdən gözəl millət yoxdur. Bax, bunu hansı millət eləyir? Özünüzə dünyanın dörd bir yerində yaşayırsınız. Hər bir Allah'a şükür ölkədən bu kanala baxan var. Belə bir sual verirəm. Baxın, hansı bir ölkədə belə bir iş görülür, əziz qardaşlar? Yeganə dövləti, yeganə milləti ki, bizdə də belə bir gözəl işlər. Şəhriyərə görə demirəm, bunu mən demirəm, kimsə maraq yaransın. Xeyr, bundan qabaq 20 dənə ev çıkmışıq. Şəhlər kimi kasıb insana. Amma yoxdur da, ikinci bir millət yoxdur bizim millət kimi.
bizim milletin başına dönüm. Allah onları var eləsin. Neyse, usta qadan alım. Sağ ol, dada gör. Yorulmayasın, əlin qolun var olsun. Sağ ol. Allah canını sağ eləsin, şəhərlərsən də ürəyini sıxma. İndi gücümüz nəyə çatır eləyəcəyik. İnşallah. İnşallah, dəyərli izləyicilər. İndi sıvaqdan sonra bir həftə, 10 gün belə də fasilə eləyəcəyik. Niyə fasilə eləyəcəyik Şəhərlər? Yəni bu deyə gözün görsən ki, o bayramla Natiqin evinin borcuna hər gün zəhk gəlir. Bəli, bəli. Ümumiyyətlə 4000 borcumuz var. Allah Habil qardaşın qapısını açsın. Habil qardaşın da borcu, Zeynəb xalanın da borcu. Bu 4 işimizdən 4000 manata qədər borc var. Bəli. Hələ Şəhərlərin özünün məsələn bax bu deyə borcu var. Sement də götürdük. Bəxtiyar ustaya da hələ 500 manat verəcəyik, 600-ün vermişik. İndi Hüsus ustaya da yəqin ki pul verəcəyik sıvağa görə. Yəqin ki, verəcəyik də 420 vermişik, yoxsa? Hə, olacaq sıfır. Nəysə də, indi yəni mən azından biləm ki, verəcəyik. Ona görə də, əziz qardaşlar, kimsə qınamasın ki, sıvaqdan sonra niyə polo patologa başlamadın? Bir 10 gün, 5 gün, baxır imkanımız ola bilər ki, elə köməyimiz gələr dərhaldır. Yəni, bu 10 gün dayansaq, fikirləşməyin ki, nəysə Şəhərlərin işini dayandırıb, araya iş salıq. Xeyr, bu borçlarımızı yüngülləşdirək. Yenilimizi yola verir ondan sonra da yani bunu üst üste yığmaq valla bunun hamısı mənim boynumdadır. Tövbe, Quran and olsun. Kənardan baxana biraz haradasa hasat gələ bilər, keş geçsin götsün, gəldikcən verərsin. Amma elə deyir Allah haqqı, əziz qardaşlar. Hər ki ilin sonudur, hamı hesablaşır. Hamı deyir gətir borcumu ver sıfırlaşaq. Firmalarla, nə bilim, şirkətlərlə hesablaşırıq. Mənim də özümüz bilirsiniz ki 4000 borcum var. Yani qeyd etdim 4 tikilimizdən. Ona görə qadan alım sizə. Sizə qurban olum. Tək ki Allah eləsin, elə bax bu videodan sonra Şəhərlərə 10000 manat yardım gəlsin. İstəyənim ən birincisi mən. Amma hələ ki indiki gedişlə analiz edirik ki bunu Allah qoysa sabahdan sonra dayanaq bir 10 gün, bir həftə. Həm bayramı yola verək, həm də polun, patoloğun pulu yığışsın. Çünki bu pol, patoloq cəm şəkildə alınacaq. Bu da azından belə 2500 manat pul eləyəcək. Ən azından. Yəni evin polu patologu 2500, bəlkə də hələ 3000-ə yaxın eləyəcək. Bunu da üst-üstə yığmağa vallahi həm imkan yoxdur. Bunu yəni açıq deyirəm. Vermirlər. Yəni kimsə fikirləşir, götür, az-az ver, yox, vermirlər vallahi. Hamı deyir ki, ilin sonunda nağd yeyəcəksiniz. Görsən Şirvanlı kəndində neçə yerdə simet yoxdur. Simet yoxdur. Bizim gedib Bərdədən alıb gətirmişik. Ona görə yoxdur ki, ilin sonudur deyən firmalar mal boşlanmır. Hamı görür, hamı gözləyir ki, ilin əvvəli gəlsin. Ona görə bizi də qadan alın. Başa düşün ki, yəni anlayışla bir-birimizə başa düşək. Kimsə rəy bölümündə yazmasın ki, Şəhərlərin işi dayandı, saxladı. İndi ola bilər biz gedir ki, məsələn, bir yüngül yardım eləyərik. Hansısa bir xəstəyə, hansısa bir az təminatlı aliyə. Yəni bu tikili işi elədi ki, bu tikinti işi elədi ki, bunu haradasa dirəşmək olmur ki, yoxu qaldı. Sual verirlər ki, nə məcburdur, qaldı 10 gün keçdik, 15 gün keçdik. Bax, bu suallar da verilir. Ona görə də biz işimizi dayandırmayacaq, çəkişlərimiz gedəcək. Digər istiqamətlərdə çəkişlərimiz olacaq. Amma yəni bu hesablamayla, bu gedişlə analiz edirəm ki, bir 10 gün dayanaq. Pol patoloğumuzu alaq Allahın köməkliyinə. Ondan sonra başlayaq polumuzu, patoloğumuza. Yerdə nə qalır ki, şükür Allaha. El gün də gəlir 10 günə, 15 günə maliyyə işini vuracaq. Aboyu, dünən izləyicimiz yazmış ki, deyirdin evlər emosiya olacaq. Əziz qardaş, Yevlax sakini Elnur qardaşımız qeyd edib ki, Şəhərlərin evinin aboyu mənlikdir. Əgər qardaş, hələ qardaş bu barədə heç nə deməyib. Əgər desə ki, gücüm, imkanım yoxdur, bəli, emosiya eləyəcəyik. Şəhərlər bizə deməmişdi, bizə etdik. Daxma demişdi, yəni biz əvvəlki vaxta baxmağa biraz, yəni qabaqki imkanlarımız yoxdur. Ona görə yoxdur ki, qışdır, Rusiyada qar dizdəndir, hələ səhv etmirəmsə 10 günlükdə işlər dayanıbdır. Həm bayrama görə, həm də qarantin elan olunub. Bunun hamısı nəzərə alınmalıdır ki, biz burada çabalamayaq. Yəni yenə deyirəm, 10 gün, 15 gün gec olsa da heç nə olası deyil. Amma kimsə bizim qapımıza gəlib, kimsə zəng edib deməsin ki, borcu gətir. Belə şeyləri hamımız nəzərə alırıq, dəyərli qardaşlar. Bəlkə, sağ olun, var olun, yorulmayasınız. Nətər, nətər? Deyirəm, o andı biz tərəflərdə yoxdur, bu bizim kəhətcə. Ha. Deyirəm, vaxtı ilə, tərtəcə oradan keçir. Su bol olur, sonra su çəkilir. Yəni,
mənzərəsini dəyişikliyəm. Bir də vaxtı ilə, vaxtı ilə. Bax, buralar hamısı dəniz olubdur. Heç onda insan olmuyor, hey. İnsan olmuyor. Dəniz olubdur. Çünki onu bilirsən, nə subut edir? Nə? Onu o subut edir ki, indi Xəzər dənizində, göldür də, orada dəniz heyvanları var. Hə? Dəniz canlıları var, okyan canlıları var. Hə, sən sağ olun. Orada elə bir su heyvanları, su həşəratları da, bax, elə bir ki, canlılar var ki, onlar orada olan canlı okyanda, dənizdə də var. Yəni, ondan elə, yəni, alimlər ona başsındır, rey, sındırır. Yəni, elə ona görə də, yəni, vaxtı ilə özdə... Yə, bax, bu tərəfcə asfaltı hazırlayırlar, görürsən, xəyam. Axırıncı üzü vırtdılar, sağ tərəfə bax. Ondan sonra üzə asfalta başlayacaqlar. Bana öyrəcək, sabahın bir dənə bir söz deyim. Deyim. Yəni, fakta, yəni, burada daha əmbəyəni yoxdur. Görürsən, o kubik, Bakıdan kubik gətirirlər. Ha. Demən, indi biz, görürsən, hamısı laquşqalıdır da, böyle balıq bulaq içində. Ay, sağ ol, ha. O, dəniz canlısı olur sonunda. Ha. İndi biz burada başqa kubik işlədirik. Ha. Sığal kubik. Amma, Bakıda o laquşqalı, o diftikli, həmi yüngül olur, həmi də belə çopur-çopur olur, sıvağa yaxşıdır. Yəni, Bakıda ev daimi küləkli şəhər deyirlər də. Ona görə sıvağı yaxşı tutmaqdan ötəri o kubikdən istifadə edirlər. Yekə-yekə görsən, o balıq qurağı deyirik biz. Görsən, hamısı onlandır. Yəni, vaxtı ilə ora dəniz olubdur. Böyük bir dəniz olubdur. Bax, hamısı ondan əvvələ gəlir. Yəni, faktı bu. Bax, Qaradağda bu kubiksat kəsirlər, bax, oranın hamısı dəniz olubdur. Məsələn, deyə, bax, onun cadı da var, əfsanəsidir, dəniz cadı da var. Yəni, o qız qalasına qədər oralar dəniz olubdur. Qız qalası dənizin içində olubdur. Yavaş-yavaş çəkilir. Köhnə asfaltdır belə. Hə. Yox. Qaşınmışdır bura. Qaşınmışdır bura, niyə belə şişə kimi olur? Pisliyə eləmir. Yox, köhnə asfaltın yeri deyil axı bura. Bura elə bir üzü asfalt vurubdurlar. Hə, köhnə asfalt. Köhnə asfalt buradan qaşınıb götürülür. Yox, bu köhnə asfalt biraz dibində gedir də sağ tərəfdə. Deyə bax, bu zəkət. Kəndi çəkilən yoxdur, deyə bax bunu. Hə. Bax, bu tərəfdədir. Bu yolun qırağında xeyli atıcaq zor var idi. Asfaltdan qırağı nə qədər elə belə torpaq yor var idi. Bu çölə yox idi. Qara bulutda mənim ağrım bir şey kəsmiş. Allah ilə, yaxşı qar yağa. Sabaha yağış deyilmişdir. Əşi yağış buramışdır. İnsanın gördüyü işi bir texnika bir günə görür. Bu da bizim Köçəri kəndimiz. Bayramın kəndidir bura. Dəmir yolda gedirik. Dəmir yolda başlayıbdılar. Bu vagonlar Sovet hökumətinin vaxtından qaldı da. Bax, bu adı qırabildir. Bölf belə edirlər. Qırabildir.
düzeltir de Karadaş'tı. Karadaş'ı ben de Karavalı diyorum. Karadaş'tı onun doğruydu. Onun razmer var da razmer var. Ha, balta doğruydu. İstersen kırda şey dil elə, istersen atsep elə. Ne formada deyirsən doğru. O taxlı ki nətər ki yarım eləyirsə, nə bilim, yarmadan da kırda eləyirsə, nə bilim, nətər eləyirsə. Harpanıza da o da olur. Biz burada şimdi kurtardan sonra kəndin yolu asfalt oldu. Ne qarəmiz ora? Biz hansı kətdəki yetişmirik? Kurtarımız sonra hemen kendi yol asfalt olur. İnfamlı bizim kentte de dikildi asfalt. Bizim kentte neyse. Yani en birinci bizim kentte dikildi. O da şey olmadı. Sadece dikildi yok araba. Bayram bak harita veririm. Koordinat veririm ki bayram da gelmek istese. Ha? Bak çek, çerit çekiliş harita veririm de senin ünvanına. Öyle bir gelen olsa da bu yoluna bu çekişe bakıp gelen ya da hiç, hiç kimden hiç sormayacak. Bize bir defa bir Şemkirli gelmişti. Bir de darvazanın altında zeng elədi. Çıxdım, şoka düştüm. Dedim nefer geldim. Dedi, bir defa çekilişe baktım. Düz şehirden, rayondan darvazanıza kadar çekilişine gittim. Hemen videoya baha baha geldi. Şimdi bayram kişi. Nazım hem gelende. Hiç kimle soruşmayacağım. Bəyəm, sən o vaxt burada döyüşmüşsən də, bax, kətdə olmuşsan da döyüşlərdə. Noruz bir daha nə deyir? Deyirdi, avtomat gülləsin qəlpə verdi. Noruzu, axırda Noruza kimsə gedib dənə kitab gətiribdi. Kitabla subut edib ki, yəni avtomat gülləsi qəlpə vermir. Niyə, buranı boyun verirdi? Yox, o deyir, firmadan 120 mənə başını qaldırdım, həm də bir mağazin gülləm var idi. Deyir, bir dənəsi yaralı qaldı, hamısı öldü. Ben söz veririm, beter yerlerde betere badalak verir yıkıdı, hiç küre işte. Hayır, Noruz değişir. Aslında Yadmasal kaydında buradan bir aile var. Onu çeke o gün gece onlara odun pulu vermiştik. Ha. Maria'nın oğlu demisyon bir tane marakla göre odun aldılar onlar. Təzə yıl. Emin ilə? Emin don adı. Təzə yıl, şu bura. Kramari təzəymişsən? Hı, hı, hı. Bayan, bir dəfə vuru sən də maşındaydın. Aha. Burada bir 07 qabağımda çıxdı. Ne billah elədi, qala vermədi. Niyə? Ha, dedim, mənim insaf elədən, geri ver. Hayır, bak, burada çıxdı eləməmizə. Dedim, mümkün deyil, geri, geri. Nuray ne bilir geldiğimizi? Ne bayram? Sen girerdi dedi. Dedin? Ha, yoksa giderken geldim, kendim de yemeğe şuna geldim. Ponlu koordinat verdik. Ha, eve bakayım. Ha, eve bakayım maşallah. Hayır, eve bakayım sen de. Bayram, sen Allah, bak, gel bu evi hele görende bir aralıdan bakanda ne diyersen. Eve? Ha, bak ele bir eden, hiç kim bilmesin ama öz aramızda kalsın. Değilsen ay Allah, bu ne güzeldi. Hangi? Bayramın evi kutu çıktı da kutu kutu. Yukarıdan çıkara gelmişler. Vallahi bayram, bayramı hal aldı. Böyle böyle işte. Vay sabahın bey, akşamın hayır. Nurhane bacı necəsən? Vəziyyətdə. Yaman sevindim. Sən Allah sevindin. Ay Allah, Nuray ne vardı sevinir ki yarışımıza. Bak, səlgə, səhman. Deyəyələ yenə yarışan başladı tərəfə. Xəyəm, nətərdə, təmizliyə bax da. Gəlin bəri, gəlin bəri görə. Nuray nə bir çayın içi. Ay, halal, Nuray nə, halaldır da. Çok əziyyət çəkmişsiniz. Hər birinizə qurban olaram. Allah hamınızın köməyiniz olsun. Buradan da izləyicilərinə hər birisini salamlayıram. Buradan. Gənə də xoş gəlmiş. Sağ olun qardaş. Sağ ol. Keçin səhəri. Hə, gözəl. Birinci günə şükür. Ay bayram. Birinci günə şükür.
Fəhəmdir, bayram tozunu sildəsən, biz yedəndən sonra bir gəşət üçün. İzləyicimiz bir yazmışı bayrama, ha bak varsam qardaşım kimi üzü tüylüdür. Hə, oxudum o da. Oxudun? Tez oxudum ki, öyle tüylüdür. Mənim ələb tökürsün, mən hamama baxmasam, bir dənə hamama baxacağım, ayrı yerə gəl. Bək, bək, hər vaxtım bək. Yaşı. İşləyir mi Murad? Hə, keçir işləyir, ama. Sən Allah, uşaqların yaxşı çimir eləyir mi? Yine de hatlar uşaqlar. Yine mi? Canımız sarılsın. Buna şimdi bu hatır ne demesin? Böyle əsr şəhər xanımını oxuyursan. Sağ ol. O teleserial, televizyon kanallarındaki o müğənilərin evindən çəkişlər götürürlər. Allah hamınızın olsun. Sağ ol, sağ ol. Məhbərimiz yürək. Valla Nurani sağ hal aldı. Hatır ne deymesin? Quran haqqı hal aldı. Bəh, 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 qazan tutanlar da var. Eyhə. Bunda kimsədən pay alıb. Qaynam ona günlərim almışdı qabiyyətçilər. İstəsində sizə çay verəcəm indi onu. Pay alınma. Bax, Nurhan, özümüzə söylemişdik, söz vermişdik, bir kəndə gəlməyik. Niyə yerşəkdən? O günkü çəkilişdən sonra. O günkü çəkilişdən sonra. Da, konkret, amma bayramın iki gündür, bax, bizə Təhliyyənin evində kömək eləyir deyə gəlişimizdə məqsədə əziz bəzlər özünü bilsin, yəni heç bir yardım, heç bir nəsə gətirməkdir. Sadəcə bayramı dedi, yorulubdur gətirək, ümumə başına çatır. Qardaş, sözünü də kəsirəm, valla bizə bu qədər şərait qurubdu, o qardaşlarım, o bacılarım, hər birisinə onların qurbanı olaram, buradan hər birisini yenidə salamlayıram. Allah hamısının kömək olsun, bizi belə şəraitə çıxartlar, çox sağ olsunlar. Heç ömür boyu da mən demərəm ki, Elşən qardaş, nəyəsə ərzaqım yoxdur, mənə ərzaq gətir. Bu cürə bizə evlər tikiblər, onlara qurban olun. Onlar böyüdən ananı qabanda baş əyirəm. Sən də çox sağ ol, Elşən qardaş, Allah sana dəyməsin. Valla əzizlərcələr, adam baxır Quran haqqı, bir dənə ürəyə asır da, bax bir dənə bu mənzəriyə baxanda, tövbə, bir dənə ürəyimiz asır da, baxırıq, sevindik, şad olduk, ay Allah, nə gözəl. Bir alə xoşbəxtliyə çıxmağı bilsən nədir? Dünyanın xoşbəxtliyə çıxması deməkdir. Nurayna, indi bax bu soyuqda, bax bir günkü küləkdə Nurayna, bax bir günkü küləkdə. O daxmadan ağaram, Nurayna. Heç nə Allah, orada bəlkə də külək əsəndə uşaqlar, özümüz birdən el olur ki, Allah haqqı yersən qardaş, onu mən bu ev dikilənə də demişəm, çıxıb çöldə otururduq Allah haqqı, deyər ki, birdən ev uçar, qalar altında. Karantin gəlmişdir, suyu soyuqsuz. Sən Allah, içdi su soyuqsuz. Hə, yersən qardaş. Adam inanmır ev orana. Allah haqqı, elə geçək, gəl rahat. Allah hər bir qardaşın kömək olsun, Allah onların canını sağlasın. Olmayanlara da qismət olsun, hər birisinə. Amin. İçdi su? Hə. Maşallah, maşallah. Özü də peyri də var, ya dəyərli zəzlər. Şir versiniz mi, Nurhanə bu peyrisi də var. Əla, Nurhanə, əla. Bayram, büyüyünkü günə şükür eyir. Quran haqqı büyüyünkü günə şükür. Gəldim, valla ürəyim şad oldu, tövbə. Allah haqqı şad oldu. Nə olar, eləyin ki, hamınızın evinizə gələk. Nə olar ki? Gələk bir çəkiliş çəkək, bir ürəyimiz açılsın, nə olar ki? Gəldən, nə baxı versin? Gəliyə bayram, birdən elə hərəkətlər oluşur, adam gəldiyində peşman olur, sizə aid deyil də, nə deyil, birdən... Nə baxdur, öz eviniz kimi, Allah haqqı, Elşən qardaş, öz evində hətər rahat olsan, burada da heylə. Burada da sənə bir bacım var, mən sənə Quran haqqı çox istəyirəm. Tövbə ürəyəm asıl, dayı xəyal, xətirində dəyəməsin. Sən də ki, maşallah, bu qutuları çatla, nə xəyal. Özündə ömür boyu tədbirlərdə olan adamdır. Hayır, söz deyirəm, özüm 6 dənə qutuqan üstüsünə giymişəm. Mən çəkiliş çəkirəm də, nə xəyam? Mən səni kimi sala yemirəm, heç qızışam. Mən məzusubu yiyib gəlmişəm. Hər şey qaydası var. Pes yanır, əziz izləyicilər. Nurayna sərqəliymiş. Uşaqlara nə bayram? Gəlin daha güləm. Hələ. Bayram, halal xoşun olsun, hələ. Nə elədiksə halalın olsun, hələ. Valla. O bir otoda çəkətdin, hə? Bayramın evinin qapılardakı ümumiyyətlə super oldu. Allah bizim xeyirxah qardaşlarımızı, bacılarımızı var eləsin. Hə, Hacar oldu, yandı. Hə, eyb yox. Deməli, Əmirxan əmimizin sandığı
Elxan qardaşımız Kəlbəcər sakini, Allah balası Musanı saxlasın. Şivan Eyl Karafatlar, Elnur qardaşımız Yevlah sakini, Elnur qardaşın aboyu. Tostoran kim hədiyyə elifdir? Tostoran. Ay, elə bacıya canım olsun. Elə bacıya qurban olaram. Elə hər birisinə, Elxan qardaşı da. Otağa. Allah hər birisinin kömək olsun. Əmirxan əmin də buradan hər birisinin evlər əmini hamısını salamlayıram. Bu da Tərəkəmə əminin elə bir gündə 20 manat bayram əmi göndərdi. Sağ ol, əmin. Allah bunu da beşikam da almışdı. Dedi, qoy bayram yol pul eləsin cibində. Yenirdi, çox sağ olsun. Allah qazancın bol eləsin. Allah elə əmlərə, qardaşlara dəyməsin. Onlara uzun ömür can sağlığı versin. Sağ ol. İçində də salamakla yaşayan qardaş. Allah saat dəyməsin. Allah sənin atana rəhmət eləsin. Nurana, bir-birinə bayram qabasından zəng elədi, nədir? Bax, belə ləzzət elədi mənə. Yox, elə pastayla belədir. Pastayla belədir. Amma yəni, burada çirkin nə ola bilər? Uzaqbaşı qavqaşıq yeylər. Hə, bir dənə qavqaşıq elə bir günüz işdə şəkildirəm. Hə, məhbərin superdir, sağlığına kismət. Allah köməyəm. Superin superdir. Hər birinizin superin sayəsində oldu. Valla. Xəyən babaya bir çay getirsin. Sarılmışdır. Hı. Sən içmirsən? Mən dünən də içmişəm xayam. Hər gün. Onda bir dənə getdi, bir dənə. Heç şey yoxdur. Hmm. Divan kreslonu bizim bir anamız aldı. Adını çəkmirəm, divanımı çəkmə. Elə bacımız xoşbəxt olsun, var olsun. Əziz izləyicilər, bax alınan qalır da, alınan qalır. Bəzi indi izləyicilərimiz var deyir, necə deyirlər. Çox Məy belə üstünlük verməyin, düz deyib, amma alınan qalır da. Bunun indi bayram... Bax, bayram nə eləmsən bu 3 ayda? Evə yenilik nə etsələmsən? Evlərin üzülər. Nə? Hə, bunları? Aa, maşallah. Rəhləri biraz uyğun gəlmir. Kaşdı, bax, o rəngi alardın, pərdənin rəngində. Orada? Hələ, divanın pərdənin rəngində alardın, daha gözəl olardı. İşte bu dənə keçdi, gəlin də bu rəngi. Hə? Onu da alır. Yox, almışsın da, alsan daha gözəl olardı. Sadəcə pərdə ilə divanı. Pərdə dəyişsin bürəkdə. Hə, bucə səninki keçdi. Niyə ki? Nuran, bunu kim özün almışsan, yoxsa kim sağ olar? Yox, qaynam aldı gətirdi. Yox, biz sənə göndərirəm. Xeyirli olsun. Sağ ol. Qəşəngdir, amma kaşdı pərdə ilə divanın rəngində olardı. Bağlayardı da bir-birin. Hə, durun gəlin stola. Durun gəlin, bəlçə. Nuranə sevin. Sevindin Nuranə gəldin. Allah haqqı, yaşa qardaşım. Sən bura gəlmirdin. Bəlkə də indi bəzi ləzzət yazar ki, Nuranə belə elə. Allah haqqı, sən bura gələ, mən sevindim. Bax, buranın uzun. Burada çox əziyyət çəkirsən, yaşa qardaşım. Allah sənin canını sağalsın. O yayın günü səni tərtəpənlə nə tərəxirdi, mən onu görürdüm. Çox əziyyət çəkmisən sən. Zulüm çəkmisən, yaşa qardaş. Deyib, bax, belə gəlir. Allah sağa dəyməsin. Bizə xoş münasibət göstərəndə həmən o tərin ləzzətini çıxardırıq. Allah köməyə olsun. Ürəyimiz asılır. Gələndə görən... Heç vaxtı mən onu itirmərəm, Erşan qardaş. Çox zulüm çəkmisən. Sağ ol, qadan alın. Allah köməyə olsun. Halalın olsun. Hər vaxtda kömək lazımdır. Bayram özü gelib kömək edəcəkdir. Bayramdan dünyalar qədər razı. Allah haqqı. Bu kətdə ən razı qaldığımız adam hamı deyişdir. Sən deyişsən. Səndən də çox bayramdan razıyıq. Sağ ol. Bu Köçər kəndində yardım etdiyimiz ailələrin içində ən razı qaldığımız adam bayramdır. Əvvəl gündən. Bayram bəziləri kimi dondan dona girməyib. Maskalanmayıbdı. Yox. Bir sifəti olubdu, bir kəlmə. Sağ olun, Allah köməyiniz olsun. İkinci sözü bayramdan eşitməyəm ki. Kişinin oğlu, bəlkə səhv deyirəm, əziz izləyicilər. Bəlkə bayramın bir ekran qabı. Heç ekranın qabını zorla çıxardım. Bir kəlmə, nə olur, bir deyirdim, mən nikdər, mən işin deyəm bilə. Bir dəfə deməz ki, gəl mənim evimi çək. Bax, valla, Allah haqqı olanı deyirəm. Sən iki dəfə zəng elədin, iki dəfə də, bu bir il ərzində iki dəfə zəng elədin. Amma bayram heç Allah haqqəsi elə bir ev bayrama çıxılmırdı. Zaman hər şeyi görür, qiymətləndirir. Hər vaxtda kömək lazımdır, bir dənə zəng elə, öz gələcək. Ma görə də, bax, iş varsa Allah haqqı, hər birinizin canla başına geri köməkləri, Melşən qardaş. Sağ olun, biz yardımımızı buradan belə dayandırmışıq, kəndə. Allah canını sağ olsun. Heç kim bizdən yardım gözləməsin. Az eləməmsiniz. Amma elə bir həyatımız bu istiqamətə düşəndə gələcək günlərin evinə, sənin evində bir stəkan çay içəmələrək, bir çəkir çəkərik. Halal xoş olsun, öz eviniz kimi. Amma hamı vaxt eşitsin, Köçər kəndindən bizdən heç kim yardım gözləməsin. Heç kim. Heç kim. İndi düşəndə demirəm, bəlkə biri qurban kəstirər, deyər ki, bir pay apar bayramın evinə, kimsə bir pay bayramın evinə verir. O başqa məsələdir. Onu eləyərik. Amma da elə bir Erşən qardaş, evdə produkt yoxdur, filan şey bizə ev tikilsin, bəhmin belə şeylər olmayacaq.
Oldu. Sağ olun, Nurhan. Çox eləmsiniz, çox əziyyət çəkmişsiniz Pisər kəndinə. Allah hər birinizin qazancınızı bol eləsin. Təşəkkür edirəm. Buradan da Mariyan ananı salamlayıram, çox sağ olsun. Onun da əziyyət çox oldu, çox ərzaqlar paylaşdı. Allah sağ olun, sağ olasın. Yardım elə yeri gəlmişsin, yaxşı yadıma saldın. Mariyana anamız, dəyərli izləyicilər, ilk yardımı bax Bayram qardaşının evinə oldu. 100 manatlıq ərzaq yardımı, əgər yadındadırsa. Allah kömək olsun. Hə, yardım. Ondan sonra bilmirəm nə yardım oldu sizə, yadında deyil. Sonra 2 dənə qurban kəsdirdilər. O gündə 7000 manat yardım paylaşdılar. Allah canını sağ eləsin. Allah oğlanlarını saxlasın. Amma bayram günü gələcək. Yenil günü gələcək keçəcəyə. Nə deyirlər ayə ona? Şaxta bob. Xəyam kişi şaxta bob olacaq, mən də keçər. Keçər qarqız. Qarqız olacaq. Yox, yox, keç. Hə, qarqız keçər noz var. Elə? Hə, Nurana. Bayram günü hamının evinə gedəcək, hamının. İnşallah, gəl. Gələcək qarqız şaxta bob. İnşallah. Oldu, bəlkə hədiyyəmiz də oldu. Görək həyəm ki, bəlkə hədiyyə də elədi. Hə, keçəyib, noz bayram oldu. Nə, nə bilmiyəm. Yenildi. Mən qarqız oldu. Yenildi, həmrəylik günüdür. Azərbaycan həmrəylik günüdür. Hə, Masallıdan Ruslanın dostu var olsun. Bax, televizyeri, qardaş heç Nurannənin evi yox idi. Bax, Nurannə, sənə mətbəğin. Gəl, bax. Nurannə, bax, Nurannənin mətbəği. Kafe de heyladır. Eyvah. Şirveri. Hı. Rusların dostu, soyducumuzu Xaçmazlı kardeşimiz aldı. Heç evimizin əzizləyicilər adı yoxuydu. Bax bu stolları eli bacımız var olsun. Fidan bacıdakı məhbərimizi nəyi var doldurdu. Qavla, qaşıqla, listurlarımızı Allah ömür versin. Göysəli, Bəhruz kardeşimiz, nə bilim, qapılar. Allah Ümid Ülkər valamızın həmişə üzünə qapıları açıq eləsin. Yevlax sakini Ümid Ülkər valamızın atası tərəfindən. Nə bilim, hamınızın gözünüzün qabağında oldu da. Bayram, sən zəni bura yadında olsun, lamışqa taxarsan, qadan alın. Lamışqa. Hə, al, biz bayram gecəsi yenir günü. İnşallah. Mariyananın uşaqları da gələcək ki. Ev hər bir, bütün evlərə gedək, bayramda baş çəkək. Alacaq, Rus yadımda 2 gün başım açıcam sənəndən. Hə. Bilsəm, yolda alardı, ne Quran haqqı? Yazmaq şübədə, canlıqa. Hə, qəşək, hər şey əladır, Nurannə. Tərifləmirəm səni, valla. Allah canını sağ eləsin, Erşan qardaş. Tərifləmirəm, olanı deyirəm, dəyərli izləyirəm. İndi burada hər şey... Cəvrəmi yumuşam günlərim, canım. Götür ki, yumuşam, ona görə... Hə. Qışın günün neyini dedim ki? Hər şey gözəl, hər şey əla, əzizləcilər. Elə bir özünüz, valla, öz gözünüzlə gördünüz. Hamama da baxdım. Araldan da o sahib oluya da baxaq. Qapısını bağlamışam. İşlətmirsiniz? Yox, onu istifadə edəm. Hə, sağ ol. Sağ ol. Uşaqları qoymuşsan da? Yox, yox. Hə, yaxşı yersin. Çöldə varsa? Hə, çöldə var ona. Hə, heç nə, yaxşı yersin. Düz yersin, qoy elə. Nə işin qar yox, yağış yox. Ona görə heç özüm də xoşum gəldi, ona görə qapısını bağlamışam. Hə, düz yersin. Düz yersin, qar yağarsa, yağış olarsa, nə bilim, Allah uzaq olarsa, nəsə xəstələri veriyərlərsə, onu da istifadə edirlər. Belə nə lazımdır ki? İstəyirsiniz, açın, baxaq. Yox, yox, ehtiyaclar. Nurhan, ehtiyaclar. Məhbəqinə baxıram, zövq alıram. Sağ olun, Allah canını sayınırsan. Hər biri sizin sayənizdə oldu hamısı. Bayram qardaş bunu düzəltmədi. Nurhan, bunun fənarlığa ehtiyaclı ol. Biz 2 dənə şuruq deyib, bayram, amma baxaq. Çünki etmərəm neçəcində, özümə 8 aydan alacaqdım. Var da buna sadəcə olaraq bir bot bir kayka lazımdır balaca. Bu qabaq spiralların içindən çıxır deyə. Yadıma düşsə, vallahi adam yadında olmur. Heç nədir. Dəyərəm alır sənə gedəcək. Hə, bax hər şey. Qazın suyu, vallahi Nurannə. İnsan üçün əsl xanım, əsl bax xoşbəxt xanımsan. Vallahi, Allah başa sənə versin. Bax, zulm çəkirdim. Çox əziyyətlər, zulmlar çəkirdim. Mənim kimi heç bir insana heyrə qismət gün qismət eləməsin, yaşan qardaş. Hamısı ordumuzun sayəsində. Allah onlara dəyməsin. Allah yeri bacıma da dəyməsin. Ay yeri bacı. Allah savub bağlarını göz doyunca versin. O tibanı alan anama da, o kravatımı alan qardaşa, bacıya, bütün insanları buradan hamısını salamlayıram. Təşəkkür edirəm. Amma bir stolu beləsinə qoysan daha yaxşı olar, elə bilirəm. Beləsinə qoysan daha yaxşı olar, ortalığa çıxmaz. Nəysə, dəyərli izləyicilər, çəkilişimizi yekunlaşdırırıq. Həqiqətən deyirəm, ürəyim açıldı. Yəqin ki, sizin də ürəyiniz açıldı. Gəlir, əzab əziyyətlə tikdiyimiz evimizi belə sərgəli, səhmanlı görəndə Nurannənin də güləriz gördük, lap ürəyimiz açıldı.
Bu hamısı sizin sayənizdədir. Bu hamısı sizin vallah bəhərinizdir ki, bir ananın, bir bacının ürəyini, könlünü açırsınız. Bax bu günlərin xoşbəxtliyi öz gözünüzlə görürsünüz. Vallah bu bir xoşbəxtlikdir, bir cənnət qapısıdır ki, bu qapını siz bu ailənin üzünə açdınız. Allah sizi var eləsin. Sən də çox sağ ol Yaşan qardaş. Bu gecə vaxtı məni sən çox sevindirdin. Allaha and olsun. Sən gəlməyinə mən şad oldum. Can, Allah razı olsun. Sən qadın olam. Sən bir yerdə çox əzəcəymsən. Sağ ol, hala xoşun olsun. Sən Allah bura gəlmədin. Allaha and olsun. Mənim özüm pis olurdum. Yaşan qardaş bizə gəlmədi. Gələcəm, valla. Düşəndə gələcəm. Ayda bir dəfə gəlib. Çəkilir, əli boş gəlib çəkilir, çəkilir, ayda bir dəfə. Allah haqqı, heç nə, mən demərəm ki, maa bir şey ərzaq lazımdır, o barədə mən heç nə istəmərəm. Elə o buraya yaxın gəlir, öz evin kimi çox burada əziyyət çəkilsin, yaşan qardaş, Allah sağ dəyməsin. Allah olsun. Uzun ömür can sağ ol, versin, sağ ol qurbanlara. Sağ ol, qurbanınız olsun. Bayram, sağ ol qadan alın. Sabah gedəsən şəhərlərdə? Yox. Sabahlıq iş yoxdur, elə? İş var, əlaqaya deyəcəksə ortalama. Sabahda əlaqa gəlir. Hə, əlaqaya canım qurban. Valla, əzir qardaşlar. Birdən elə olur ki, başım uca olur yanınızda. Quran haqqı birdən... Birdən mən səhv işləyəm, mən onu heyli işləyəm. Hə, yəqin heylədir. Amma birdən də elə olur ki, sizin üzünüzə baxmağa dəyərliz edir. Üzüm olmur. Valla, yanınızda xəcələt çəkirəm. Amma bir bayram. Bir il yəndə mənim də başım uzaldır, sizsiz. Valla, söhbət şəhərlərdən getmirik. Bilə. Digər şəhərlər olsun. Birinə ki, bir cəmaat görəndə ki, bayram, əlaqa. Hamı ki, kömək eləmək istəyirəm. Yəni, pul gününü eləməz, eləyirdim. Çox qədər fikirləşdi, bura yardıma görür yəni. Yox, onu dünən bir bacı demişdi, zarafat üçün demişdi, zarafat üçün, amma hamı bilir də, cəmaat nurayə, hamını valla aradan yaxşı görür. Sən o yalandan ağlamağında icraq səndən bilirlər. İçdən gəlmək ağlamağa da verirlər. Amma bayramı, əlağanı mənim yanımda görəndə mənim başım ucaq olur. Mənim də üzüm necə deyərlər. Ürəklə deyirəm ki, Nuraniyə gəlin büyünlərin bir 10 manat yardım eləyəyin. Onunla heç kim məni qınamır. Deyir ki, problem yoxdur. Amma deyəndə ki, gəlin Nuraniyə bir yardım eləyə. Deyir ki, Nuraniyə sənin hava bir sahib bir, sahib bir zəngilədir. Nuraniyənin məsələsi, yoldaşına zəngilədir ki, filan işə gəlmədi. Nə üzrə sən Nuraniyə yardım verirsən? Bax, bu da mənim işim də, bayram. Elə bilməyin ki, sizin bu qapıya gəlməyəndə məsələdə hansısa bir evi tikib ora mən gedib çəkirsəm edə, mənə plusdur. Əksinə minusdur. Mən ödüm sınıram bu insanların yanında, valla. Quran haqqı, mən sınıram ki, gör mən nə qədər səhv addım atmışam, gör mən nə qədər səhv eləmişəm ki, mənim cəmaatın pulu ilə tikdiyim evə mən gedə bilmirəm bir gün və yaxud getmirəm. Deməli, bu cəmaatın əziyyətini yerə vurmaqdır. Bura cəmaat hamı cibindən, balasının boğazından, biri uşağının əynindən, biri təhsilindən kəsdi, bura verdi. Niyə bir üçün gəlib çəkməyəm buranı? Hamı istəyər ki, onun vəsaiti ilə tikilən evə baxsın. Ayda bir dəfə. O da balalarına göstərir, qoxu məqrəbəsinə göstərir. Bax, bu günlərim, misal üçün deyirəm, Ümid Ülkər balanın atası göstərir ki, baxın, bax, bu evin qapılarını mən almışam. Elnur qardaş deyir ki, bax, o evin aboyu mən almışam. Tərəkəmə mi deyir ki, bax balası Məryəmə, bax Məryəm, bax o məsəl üçün Şvaneri Beşirqanı mən almışam. Hamı istəyir ki, gördüyü işi görsün. Yox, cəmaat elə istəmir, birinə ev tikilsin, o gizlidə qalsın və yaxud görsənməsin. Hamı mən də istəyirəm ki, birinə bir köməkli yerəndə daima onu görəm. Mən hər gün gedib o sevda ananı Allah xoşbəxt eləsin. O tikdiyi bulaqdan su istəyirəm, deyirəm Allah səni xoşbəxt eləsin. Amma elə hərəkətlər olur ki, cəmaat deyir ki, göstərmə, sən Allah göstərmə, filan kəsi, bəhmən kəsi göstərmə. Bizi göstərib, nervləndirmə, əsəbimizi pozma. Bu da sizdən asılıdır, nə qurban olur. Mən gəlirəm bu qapıya, mən elə bir Nurayla qurban olum. Mən elə bir o izləyicilərin əyağı ilə gəlirəm, onların görən gözüyəm. Söhbət burada məndən getmir, görsən heç çay süzdün iş mədində. Amma mən bura gələndə, bir çay süzülməyəndə, bir xoş gəldin deyilməyəndə, siz elə bilmək ki, onu mayilirsiniz, onu 65 minliyə aliyyə deyirsiniz. Bax, bu hamıya aiddir, qurban olun. Buna diqqətli olun, bir də göz açıq olun. Yanından da olsa, ay Yaşan qardaş, xoş gəldin, gəl otur yeməyimiz hazırdır. Bax, o günlərim rəsmi hali, bax, bir söz deyəcəm, izləyicilərimiz güləcək. Bu qapmıyordum. O günlərim, əziz izləyicilər, bəlkə də çoxunuz başa düşdünüz, amma ola bilsin ki, çoxunuz bilmədiniz. Çünki anı qaçıqdır. Maria xalanın uşaqları gələndə Rəsmiyyə xalaya əvvəlcə də dedim ki, Rəsmiyyə xala, deyərsən ki, çəkilişdə, gəlin yaxşı küftə pişirmişəm, gəlin evə.
Bak o sözü mən dedim, rəsmi xala dedi, hamı xoş oldu, hə, rəsmi xala sağ ol, vallahi halaldır. Ya bir kəlmə söz, bayram, iki kəlmə söz, hamının ürəyini açır, qadan alın. Sağ olun, Allah xoşbəxt eləsin, çox danışdım. Başınızı ağrıtdımsa üzr istəyirəm. Allah sizi həmişə bu evdə xoşbəxt yaşatsın. Allah köməyiniz olsun. Gələn ayaqlarda var olsun. Sağ olun. Var. Allah köməyin olsun. Buradan da hər bir ordumuzu salamlayıram. Çox sağ olun. Sizlərə qurban olun. Hər birinizin bir evdə əziyyətiniz var. Təşəkkür. Təşəkkür edirəm. Minnətdaram. Allah sizi var eləsin. Allah bu gözəlliyi, bax bu evi tikib sizə verənlərin hər birinin balasını saxlasın. Amin. Vallahi onlar gör nə qədər xoşbəxt insanlardır ki, bu gün sənin balaların bax deyə polun üstə gəzir. Televizor görür, isti çay görür, isti su görür, isti hamam görür, isti qayığı görür, isti mitil görür. Vallahi bunun hamısından dəyərli zədə bayramın uşaqları mərhum idi. Vallahi Quran and olsun. Hər birinizə üzr istəyirəm Allah. Uşaqları bu hamı içimizdən uşaqlar çıxmaq istəmirəm amma nə qəşəngdir. Allah hər birinizin köməyi olsun. Mən onlara hər axşam alqış edirəm. Allah hər birinizin köməyiniz olsun. Sizlərə qurban olaram. Sağ olun anne. Sağ olun. Siz sayənizdə mənim də ballarım rahat oldu. Hamıya qismət olsun belə günlər. Amin ya Rəsulullah. Hə, bayram. Qəşəng hamamlanıb. Sağ olun. Oldu, sağ olun var. Sağ olun. Sağ olun dəyərli izləyicilər. Sağ olun. Hə, bu da qəşəy, bayram. Üstünə də bunu. Bu da bu qapağıdır. Hə, qapağında bu, bayram, şaxtadan gözdə. Hə, bax bunu. Hə, bir dənə nə bilim köhnə pencəkdən zaddan atın üstə. Şaxta maxta vurmur. Hə, 100% o. Hə, qəşəy, maşallah. Hər şey səliqəli, səhmanlıdır. Allah köməyin olsun. Gələn ayaqlarında gənə də var olsun. Baxmaya baxanda da həmi kədərlənir, həmi sevinir. Kədərlənirsən ki, bu ailə neçə il burada zorulsun. Sevinirsən ki, bu ailə burada... Burada yemək pişirirdim, qazı burada qoydum. Buradan küləfəri çadır zırırdı, qopardır, sarırdı bir də. Özüm yüzümə çıxırdım, qunağımı smarırdım bir də. Ya işə gedirdim, çadır yılıb alırdım ki, qobran çadır görsün, ya bir külək yeməyə qazın altını söndürməsin. Çox zor məziyyət. Özünüzdə görmüşsünüz, şahid olmuşsunuz. Elə qoy qalsın, daldanacaq kimi qalsın. Nə bilim, düşəndə aynı zətlər. Hə, heç nədir. Çadırını sökməyə olar bəlkə də. Onun xəminə məsləhət görsən. Qabağını söksünlər, gözü qalsın. Heç bir gözləyir. Eləmi? Hə, heç nədir. Yoxsa əldam üçün. Əldam üçün, deyilə. Onda ki, düzə qəşəyi.